Salam, mənim bal izləyicilərim. Necəsiz? Bu günə vloqu başladıram. Qızlar nə edirik deməli? Ay Allah, inanırsınız oraları. Bax, dünən gecə hər yer təmizləmişəm. İndi evə gəldi. Nə elədisə qırım-qırtı yenə tökdü, təmizləyəcəm gələndə. Yasəmənlərin iyisi də evi götürübdü. Neysə qızlar, yolumuz Sədərəyə-dir. Gedirəm Sədərəyə. Oradan da sizə azad görüntülər paylaşacağam. Getdik hələlik. Taşırım, mırt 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 taşırım, aman sen mırt taşırım. Qızlar gəldik, Sədərəyə çıxdıq. Görün nə qəşəng güllər var. Elə demək olar ki, Şirniyyatın girişindədir. Çox qəşəng güllərdir. Baxın, dedim sizə də göstərim bunlardan. Tam bir bahar rəngidir də qızlar, çox qəşəngdir. Əgər gül sevirsinizsə, Sədərəyə gələn kimi görəcəksiniz. Bu da evə gül qoymaq üçündür belə. Əslində belə bir şeyə də ehtiyacım var. Biraz keçsin bunlardan da alacağım inşallah. Heç nə gedək görə içəridə nələr var. Sədərə vlogu ilə sizin qarşınızda olacağım qızlar. Hadi bay bay. Qızlar peruklara baxmağa gəlmişik. Belə çıt-çıtlar falan var. Dedim sizə göstərim baxın. Saçı üçün alacaq podruqam. Ay Allah nə qəşəngdir bunlar. Nə alırsan, hansına baxırsan? Sən saçının rəngi elə odur məncə, hə. Tax baxaq istəyirsən. Qoymuyor tutma. Qoyma. Qızlar hələ gəzirik. Mən armud stəkan alacağam. Armud stəkan üçün gəlmişəm bura. Dedim sizə biraz da göstərim. Gedək ora, oranı da sizə göstərəcəm. Qızlar Sədərəydəyik. Qaynar qaynar kütəb demişik. Baxın, bir dənə bunun istiliyinə baxın. Yağlı yağlı. Oturmuşuq belə burada. İndi bir dənə qəşəng çay gələcək. Kütəblə göz haqqınızı halal eləyin. Yeyəcəyik. Heç də bir iki dənə şey aldım. Qızlar baxın, evə gedəndə də onu sizə göstərəcəm nələr almışam. Kahvaltılıq şeylər almışam mütləq, onu sizə göstərəcəm. Ay, bismillahirrahmanirrahim. Gedək yeyək. Baxın. Amma dünənlərin biz onlar işlədik. Qızlar doymadıq. Kütəb çox dadlı idi. Həqiqətən gəlsəz Ordubad kafesi var. Orada mütləq kütəbi yeyin. Orada baxın xalalar bişirirlər. Dönər də çox qəşəngdir. Elə qəşəng çay demişik. Qəşəng çay içək bir dənə də limonlu. Dönərlə çay içməmişdik. Siz dönərlə çay içirsiniz, biz amma içirik. Çox qəşəng qızlar. Yeyək. Belə. Qızlar, Sədərəkdən gəldik. Maşınımın kirinə baxın. Dəhşətdir. Efe də məktəbdən gəlibdi. Efe, əl elə. Bu qədər şeylər almışam. Gedək qızlar, evdə sizə göstərəcəm nələr almışam. Belə. Efem, əl elə. Camın içi okuldan gəlibdi. Bağlama götürə veşlər. Mənə kömək elə. Qızlar, bu arada mənim oğluma baxın, kömək eləyir mənə. Ağıllı bala. Ala bu yüngüldür, bunu götür ağıllı bala. Ay sənə qurban. Götür bunu, götür getdin. Ay Allah verən Allaha qurban olum, oğlum. Yuxarıya aparım, amma da gətirir qalan şeyləri. Belə qızlar evdə göstərirəm nələr almışam. Hələlik. Ege, sən sürprizim var. Sən sürpriz almışam. Görün bəyənəcəksən. Gəl görə bunu açın görə içində nə var. Ege'nin içində. Uyuyan Stitch. Uyuyan Stitch aç da bir. Kömək açsın. Bak hele gözle gözle. Ay Allah. Bana niye almamışsın? Evet, sən uşaq deyilsən axı, qardaşın uşaqdır. Gözlə, sən də qəşəng bir şey almışam. Deyən onu aç. İnşallah bu gün onu aça bilərsən. Aç, aç, sağ ol, bax. Ege baxım. Ay Allah, uyuyan Stitch. Bir baxım da nə olar, mən də baxım. Heç orada baxmamışam. Ay Allah, Ege, səndən yatacaq bu. Qızlar çıxdıq, gedirik burada da qaynanam gilə. Ege, Ege Stitch'i göstər, bəyəndin? Bəyəndin? Hə canım, get saçını Ayağına düzəldin. basan da bu olur. Aa, yatır səndən, durur səndən. Xoşun gəldi, mamon qurban. Gəl göstərək. Ay necə gözəl. Nəfəs alır. Al, al canım. Gedirik qızlar qaynanam gilə. İstəyirəm bu güllərdən. Gül xoşlayandı, bir ikisini ona dərim. Qoy gedək görək qayçı var burada. Sizə də göstərim dərə dərə. Qızlar bunu qoymuşam yağışın altına. Like atıp abone olmayı unutmayın. Ay sağ ol balama. Gedək. Bir dəqiqə qızlar. Hə. Qır qır qır. Ece babaannesine ne yaparız? Aparmaq istəmirdim. İstəmirdin? Yox. Niyə? Amma çünki mən qardaşımı bezdir. Babaanne. Hə. Var, qaynanama belə gül qırdım, gül xəstəsidir, qoyar suya baxın. Sizə demişdim axı get-gedə rəngi ağaracaq. Həqiqətən də mən sizə hər dəfə göstərəcəm, rəngi ağarır. Belə tam bilmirəm necə düşür, belə göstərim aydın. Baxın ağarır rəngi. Heç nə bunu götürüm. Yolçu qızlar yolunda gərək. Gəlib mağazinə görək nə alacaq. Ece, nə alasan annem? Gec görüm. Burada görək qızlar nə alacağıq. Baxaq. Qızlar qəşəng şirniyyatlar var. Ən xoşladığım budur. Bunu alacağam. Burada da qovaqlar var. Belə bir şey alacağam. Görək Ege hardadır. Məhəllədə sevmədiyim şey yer yoxdur maşın saxlamağa. Neysə qızlar gəldi. Demək olar ki çatıram. Sumkam falan bir iki şey aldıq. Qoğal, şirniyyat, Unutmayın. gül. Nə? Like atıp abone olmayı unutmayın. Uy sənə. Bildirimler de atmayı unutmayın. Bəli. Gördünüz oğlum nə qəşəngdir. Buradaysa belə bir şampun almışam. Demək olar ki, dəhşətli dərəcədə saçım tökülür həqiqətən. Bu şampunu almışam. Bunu məsləhət gördülər. İndi bilmirəm necə çıxacaq. Deyirlər ki, saç tökülməsinə həqiqətən o qədər xeyir edir, işə yarayır da. Doktor Arabidi nədir, bilmirəm, belə şampundur qızlar. İşlədim, nəticəsini görsəm deyərəm sizə də ki, yaxşıdır və yaxud da pisdir. İndi bunu işlədəcəm bu gün mütləq şəkildə. Bir də bilirsiniz, oradan da gördüyünüz kimi mini parfüm xəstəsiyəm. Parfümlər almışam özümə, belə göstərim sizə. Bunu aldım, bunu aldım. Bir də qızlar bunu almışam. Açacağıq bunu da birazdan nə sizə göstərəcəm və ora qoyacağam. Bir də Tom Ford'un belə bir doxusunu almışam. Bunları almışam belə. Bunları da qoyaq bura. Demək olar ki, evə lazım olan hər şeyi almışam. Bu mənim, yəni əlimin altında olmazsa olmazımdır qızlar. Çünki hər yeri bununla silirəm. Bu dəfə də ki, Ferinin aldım. Görək bu necə çıxacaq. Bilmirəm, bunu işlətməmişəm. Başqalarını işlətmişdim. İndi görək bu necə olacaq. Bunu da iki dəfə alıram qızlar. Normalda balaca alıram kürdanda. Prosto indi bunu belə aldım. Görək. Oğlan deyir ki, belə daha sərfəlidir, əlverişlidir. İndi görək necə olacaq. Bir dənə pingivinim evdə var idi, birini də əlavə olaraq aldım. Qabma çalkaları. Bir də ki, mətbəx üçün kağız aldım. Və qızlar, şirniyyat bu aralar eləmirəm, düz amma çalışacağam eləyim. Şirniyyat üçün yağlı kağız almışam, bişirmə kağızı. Belə gələk əsas məsələyə, görək burada nələr almışam. Göstərim sizə. Bir əllə çətindir. Həm çəkirəm, həm də göstərirəm sizə. Görək bu nədir? Qrafinkalarım qırılmışdı. Demək olar ki, yox idi evdə. Yataq otağı üçün belə bir qrafinka almışam. Dedim sizə göstərim. Görün necə gözəl, zərif, incədir. Həm də bilərsiniz Pinterest üsuludur qızlar. Belə. Sonra bunu bağlayıblar. Bunu bıçaq gətirim, açım sizə göstərəcəm. Görün. Qızlar, bu kahvaltılıq güldandır belə. Belə bir şey almışam qəşəng. Belə 6 dənə qab var idi evdə. Onlara da uyğun belə kahvaltılıq, belə qəşəng şeylər aldım. Sunumluqlar. Sonra bunu sizə indi stəkanları ilə bərabər göstərəcəm. Bu nəlbəkisidir. Belə qızlar. Bunu da açaq. Görək burada nə var, nə almışıq. O, belə qızlar. Sağ olsun, oğlan çox qəşəng pakovka elədi ki, qırılmasın. Belə bir şey aldım. Çox qəşəng şirindir. Kahvaltılıq üçündür qızlar. Qaşıqlarım çox az qalmışdı deyə həyətdə belə qaşıqları da aldım. Baxın, belə çay qaşıqları. Bundan bir dənə də aldım qızlar. Məsəl üçün 2 dənə yerə qoymaq üçündür belə bir şeylər aldım. Sizə göstərim yaxından baxın. Çox qəşəngdir. Görürsüz, qəşəngdir. Belə. Və burada nələr var, nələr var göstərim qızlar. Aa, 2 dənə də bundan almışam. Baxın qızlar. Yaxından da göstərim sizə. Baxın. Bilməm necə düşür. Hə, 2 dənə də bundan aldım. Qəşəng bir dənə kahvaltı hazırlamalıyam çünki qızlar. Bu da ki, belə göstərim sizə. İstəkan və nəlbəkisi. Görün necə gözəl görsənir qızlar, baxın. Belə göstərim sizə. Hə, baxın qızlar. Gəlin qızlar bir yerdə açaq, görək bu parfümlərin içindən nə çıxacaq. Belə açaq. Bir dəqiqə. Bizim ev əhalisi gəldi uje. Videonu yarıda dayandırmalı oldum çünki evdəkilər gəldilər. Bunları sizə göstərim qızlar. Ay, mini parfüm kolleksiyama əlavə edəcəyəm. Baxın, baxın necə qəşəngdir. Sizə tam göstərim. Keçək o birisini açaq, görək o necədir. Bir dəqiqə qaçında hara qoyuramsa baş gedir qızlar. Bu sizə göstərim. Bu da belə bir şeydir. Açaq bir yerdə. Sonra evi yığışdıracağım təbii ki. Böyle açın. Ay necə gözəl. Çox qəşəng deyil qızlar, baxın. Yerim ya. Açın. Belə. Bir də nələr var? Burada da var. Bunu da açım sizə göstərim qızlar. Ay buna bayıldım. Kızlar bu məndə qarası da var. Bir dəqiqə onu sizə göstərim. Bu da oldu qırmızısı. Baxın. Ay çox qəşəng deyirlər. Çox şəkər deyirlər. Hə, bu da oldu qırmızısı. Bir dənə iyisinə də baxaq. Aa, super iyisi var həqiqətən. Super. Superdir qızlar. Qəşəngdir. Amma mən bunları qıymıram təbii ki işlətməyə. Çünki yığıram. Belə xoşlayıram balaca-balaca parfümlər olsun, kolleksiya. Bunu da açaq, görək bunun içindən necə bir şey çıxacaq. Bir dakika kızlarım benim. Ay ne güzel. Ay kızlar necə qəşəngdir, baxın buna da. Bu da belə bir şeydir. Bunun da şirin iyisi var, çox qəşəngdir. Belə göstərim sizə. Bu arada bunlar yadımdan çıxmışdı. Özümə belə bir broşka almışam. Tüylü mühlü. Bir də ki, sumkama taxmaq üçün belə bir brlyok almışdım. Dedim onu da sizə göstərim. Yadımdan çıxmışdı qızlar. Hələlik. Suyumu da belə doldurdum. Çox qəşəng. İstəkan da qoyacağam yanına. İndi bunları aparıram, qoyam yataq otağına. Axşam susayanda suyumuzu içək. Belə. Həqiqətən çox xoşum gəldi bu qrafinkadan. Bunu gördüm. Ürəyim xəngəl istədi. Dedim qatıqla xəngəl çox qəşəng gedər. Sarımsaqla yemirəm. Bu arada sarımsaqsız. Və bunu da hazır almışdım, amma Kənd məhsulları satılan yerdən belə bir ət qovurdum, qıyma qəşəng. Bu da ki, belə. İndi bu qaba qoyacağam, qəşəng yeyəcəyik. Və qızlar göz haqqınızı halal eləyin, gedək indi bunu yeyək. Çox qəşəng görsənir belə. Burada da kahvaltı hazırlamışam. Düzü tam ürəyimcə deyil. Gələn həftələrdə, gələn vloqlarda qəşəng kahvaltı hazırlayıb sizə göstərəcəm hələlik. Qızlar, işlərimi gördüm. Bugün də menyuda lobya supuydu. Onu da elədim, çəkə bilmədim, düzdür. Bütün işləri gördüm, bir dənə qalır. Ege gəlib Efeni gətirmək. Vəsə, dedim çayımı içim, gedim qəşəng Efeni də gətirim. Snickerslə pür rəngi çay, bu da mənim yasəmənlərimdir. Belə. Hələlik. Buradaysa istəyirəm videonu sonlandırım güllə, çiçəklə. Sizdən bir xahişim odur ki, kanalıma abunə olun, like atın, çoxlu-çoxlu yorumlar yazın ki, mən də hər zaman dediyim kimi həvəslənib sizə qəşəng-qəşəng videolar çəkim. Bir də bunu deyim ki, qızlar, keçən il əkmişəm. Həqiqətən görün necə gözəldir. Maşallah, sübhanallah. Maşallah yazmağı unutmayın. Takip etmeyi unutmayın. Bildirimleri açık koyun ki ben video paylaşanda size haber gelsin. Hələlik benim bal kızlarım. Bay bay.